Süveyş kanalında Ever Given Container gəmisinin torpağa oturması nəticəsində dayanmış hərəkətin bərpası işləri bugün, martın 27-sində uğurla yekunlaşa bilər. Bu barədə The Wall Street Journal mətbu orqanı məlumat verib. Kanalda hərəkətin bərpası əməliyyatı dəniz xilas etmə əməliyyatlarında ixtisaslaşmış SMIT şirkətinin işçilərinə həvalə edilib. Məlumata görə gəminin ilişdiyi yerdə torpaq təmizləmə işləri görülüb və əraziyə 9 nəhəng dartıcı gəmilər cəlb olunub. Qeyd edək ki, Yaponiya şirkətinə məxsus Panama bayrağı altında üzən 400 metr uzunluğunda Ever Given Container gəmisi martın 23-də Süveyş kanalının 151-ci kilometrliyində güclü külək və qum qasırğası səbəbindən istiqamətini dəyişib və əks tərəfə dönərək kanalın hər iki sahilində torpağa oturub. Gəmini dartaraq yerindən tərpətmək hələlik mümkün olmayıb. Gəminin kanalda hərəkəti tam dayandırması nəticəsində 100-dən çox gəminin yolu da bağlanıb. Hazırda torpağa ilişib qalan gəmidə təxminən 10 milyon baril neft və neft məhsulları var ki, bunun da 2,6 milyon barili Rusiyaya məxsusdur. Rusiyadan gələn neftin ümumi dəyərinin 160 milyon dollar ola biləcəyi təxmin edilir. Ehtimal olunur ki, Ever Given gəmisinin sahibi və onun sığorta şirkətləri yüklərini vaxtında çatdıra və ya ala bilməyən digər şirkətlər tərəfindən milyonlarla dollarlıq iddia ilə üzləşə bilər. Nərmin Aydınqızı, Baku TV.